Eləyirik. Qərb bölgəsində yaz əkini kimi əsasən taxıl, kartof və qarğıdalı becərilir ki, bu da ikinci əkin üçün yaxşı imkan yaradır. Aksafat dağ ətəyi olduğundan bu rayonda daha çox qısa müddətdə məhsul verən tərəvəz növləri becərilir. Artıq fermerlər burada ikinci əkinə də üstünlük verirlər. Qərb bölgəsinin əhali sayına görə ən kiçik rayonu Ağstafa rayonudur. Bu rayonun qırlı kəndi isə demək olar ki, sırf torpaq sahəsinin sayəsində dolanan kəndlərdən birincisidir. Bu kənddə, məhz mənim durduğum bu ərazidə kartof əkilmişdi. İndi isə təkrar olaraq ikinci əkin kimi ərazidə xiyar əkilib. Son vaxtlar ikinci əkinə fermerlərin marağı artıb. Bu özünü daha çox su mənbələrinə yaxın olan torpaq sahələrində qabarıq göstərir. Əkinin növü isə fermerlərin daha çox gəlir gətirən sahələrə marağından irəli gəlir. Aksafa rayonu dağ ətəyi olduğundan bu rayonda daha çox qısa müddətdə məhsul gətirən tərəvəz növləri becərilir. Məsələn, lobya, qarğıdalı, xiyar kimi məhsullar becərilən sahələrdə üstünlük təşkil edir. Əlin xiyar əkir. Qiymətlər necə dükkanla? Keçən ilə bu ilə baxanda 40 qəpik, 50 qəpik fərq var. Fermerlər deyir ki, ikinci əkinə əsasən həyat yanı sahələrində əkməyə üstünlük verirlər. Əgər əkdikləri sahələrdə yaxşı məhsul olsa, o halda gələcəkdə bu sahəni genişləndirmək olar. İkinci əkinin ən yaxşı nümunəsini həyat yanı sahələrdə görmək olur. Belə ki, bağ sahibləri həyətini iki hissəyə bölərək bir hissəsində yaşıl lobya, bir tərəfində isə tikanlı xiyar əkirlər. Ayaz Qurbanov da bu il payızlıq məhsulunun qiymətlərində artımın olduğunu deyir. O bildirir ki, götürəcəyi məhsul yüksək olarsa, növbəti il müxtəlif çeşidli tərəvəzlər əkəcək. 20-sinə, 25-sinə bunu dərəcəyik, bu xiyar. Altısı var mı? Altısı var, hə, doludur. Qeyd eləyək ki, qərb bölgəsində yaz əkini zamanı əsasən taxıl, ikinci çörək olan kartof və qarğıdalı becərilir ki, bu da ikinci əkinin əkilməsi üçün yaxşı imkan yaradır. Bundan başqa dövlət tərəfindən ikinci əkin üçün hər hektara 50 manat üstəgəl 70% güzəşli gübrə verilir. Səidə Bəkir qızı, Vasif Vagifoğlu, Rəşad Əliskəndarov, Space Axtafa. Respublikamızın əksər pambıq əkən rayonlarında olduğu kimi Goranboyda da pambıq yığımı mövsümü artıq başlayıb. Rayonda 3000 hektardan artıq sahədə pambıq əkilib. İri və çox sahəli aqran rayonlarımızdan olan Goranboyda pambıq yığımına artıq start verilib. Səpin zamanı yüksək reproduksiyalı toxumlardan istifadə etməklə bu mövsümdə rayon üzrə 3100 hektardan artıq ərazidə pambıq əkini aparılıb. Artıq ağqızılın yığımı prosesinə başlanılıb. Kiçik sahələrdə pambıq yığımı əllə aparılsa da iri sahələrə texnikalar cəlb olunub. Bu illər Goranboy rayonun pambıq zəmilərində 15 ton markalı pambıq maşının maşınlarla pambıq yığılması nəzərdə tutulmuşdur. Gün ərzində 150-160 hektar ərazinin pambıq yığılması təmin olunacaqdır. İlkin hesablamalara əsasən bu il rayonun pambıq sahələrində hər hektardan orta hesabla 25 sentiner məhsul yığılacaq. Yığım mövsümü yeni başlasa da artıq 50 tondan çox məhsul məntəqələrə təhvil verilib. Rayonda pambıqçılıq ənənəvi sahə olduğundan burada təsərrüfat sahiblərinin məhsullarını satmasında heç vaxt çətinlik yaşanmayıb. Belə ki, uzun illərdir Goranboy rayonunda pambıq qəbulu ilə məşğul olan 3 iri şirkət fəaliyyət göstərir. Onlar təsərrüfatçılara pambıq əkini üzrə sifarişlər verirlər. Beləliklə də təsərrüfat sahiblərinin ağqızılı kimə satacağı ilə bağlı problemlər öz həllini tapır. Əlavə edək ki, ötən il Goranboy rayonunda pambıq sahələrindən 10.000 tona yaxın pambıq tədarük olunub. Həmin il hər hektarda məhsuldarlıq 20 sentinərə yaxın olub. Səidə Bəkir qızı, Zakir Muradov, Nazim Quliyev, Space Goranboy. Hər gün